həmin sərhəddə görüş ayın 30-u baş tutdu. Və onlar delimitasiya məsələsini müzakirə etdilər. Və beləliklə Ermənistanla Azərbaycan arasında hər hansı bir vasitəçi olmadan həmin münasibətlərin tənzimlənməsi məsələsi bununla bağlı müzakirə oldu. Bəlkə də bunun nəticəsində hər hansı bir nəticə ortaya çıxa bilər və bəlkə də vasitəçilər bunu nail ola bilməsə də, amma bu da bir işləyən bir formatdır. Və əgər vasitəçilər olmasa, təbii ki, biz bunu iki tərəfli qaydada da apara bilərik ki, bu danışıqlar prosesinin bir hissəsidir və bundan əlavə söyləmək istəyirəm ki, Avropa İttifaqı ilə olan münasibətlərimiz çox tarazlıdır və bütövlükdə müsbətdir və biz fəal şəkildə yeni sənəd əməkdaşlıq sənədi üzərində işləyirik. Hal-hazırda işlər dayanıb və ümid edirəm ki, yenidən bu işlərə başlayaq və həmin sənədin yekunlaşdırılması ilə bağlı birgə fəaliyyətimizi bərpa edək. Çünki bu yeni əməkdaşlıq sənədinin 90%-dən artıq hissəsi artıq razılaşdırılıb. Sağ olun.